Laçınlı və El İnstrumental Ansamblının gözəl ifasından sonra mən Mikayıl Güləddinoğlu bu axşamda necə ki, hər həftənin birinci və dördüncü günləri bu saatlarda sizləri salamlayıram. Bugün də gəldim ki, deyəm, gəldim, gəldim özü də çox dəyərli qonaqlarla bərabər, eyni zamanda El İnstrumental Ansamblı ilə bərabər, peşəkar virtuoz musiqiçilərlə bərabər bugün canlı-canlı ifalardan zövq alacaq. Elə qonaqlarımız var ki, onların hər ifası ürəkləri riqqətə gətirib, elə bugün də o ənənənin davamı olacaq. Mən ötən veriliş, dəyərli tamaşaçılar, həm də canlı-canlı bizi izləməyə gələn tamaşaçılar, ekran vasitəsilə bizi izləyənlər də, əgər izləməyənlər olubsa bilsinlər ki, mən ötən veriliş anons etdim. Anons etdim ötən həftənin dördüncü günü ki, gələn həftənin birinci günü bizlərlə hansı qonaqlarımız olacaq və bugün də mən tam əminəm ki, məhz həmin sənətkarların adına toplaşan tamaşaçılarımız var. Burada studiyada yerləşən canlı-canlı bizi izləməyə gələnlər var. Ekrana yaxın əyləşən çox sayda tamaşaçılarımız var ki, bu məqamda bilirəm darıxmısınız. Çünki ara sıra daha çox olur sevimli mahnıda. İndi bilmirəm hansı səbəblərdən yaydı, ola bilər tətil olub, istirahətə gedib. Biraz ara vermişdi deyə tamaşaçılarımız darıxıb. Mən də qərara gəldim ki, bugün elə gəlişi ilə öz mahnısını ifa eləsin, hansı ki, o mahnını bir neçə gün bundan öncə də çox dəyərli dostlarımız, yəni belə deyək də, Qubadlıdan olan dostlarımız rica etmişdilər, şəxsən Balaoğlan müəllimin özündən, eləcə də məndən də bütün tamaşaçıların istəyi ilə, gözəl bir mahnısı ilə ilk olaraq gəlir bizim üçün. Balaoğlan Əşrafov, Respublikanın əməkdar artisti. Ağlama, gözün gülümün rengini
artisti. Baloğlan Əşrəfov, Baloğlan mənim, xoş gəlmişsiniz. Səfa gətirmişsiniz. Əyləşin, əyləşin, əyləşin. Bəli, digər qonaqlarımızı, xanım qonaqlarımızı dəvət eləyəcəyik. Hazırda dəvət eləyəcəyim qonağımızı mən bir az sonraya gözləyirdim. Amma bizim prodüserimiz Elvin Kərimov işarə etdi ki, artıq buradadır həmin qonağımız. Bu da peşəkarlıqdan irəli gəlir. Bu da məsuliyyətdən irəli gəlir. Çünki həmin xanım qonağımız heç vaxt, yəni ilk dəfə idi, deyirdi ki, Mikail, onun prodüseri də vurguladı ki, Mikail, bir az ola bilər ki, yubanaq, amma elə olmadı. Həmişə olduğu kimi, tam vaxtda, bu da bir daha vurgulayıram, illərin təcrübəsindən irəli gəlir. Baxırsan ki, dünən çıxan, ortaya, meydana çıxan müğənni özün elə aparır ki, məsələn, mən gələndə tək gəlirəm, mən gələndə güllər olsun, çiçəklər olsun, sən axı, sən bir iki ildir, üç ildir populyarsan, qoy bir 10 il keçsin. Ən azı indi dəvət edəcəyim xanım kimi hansı-hansı etaplardan keçəsən, hansı münsiflərin qabağında, qarşısında imtihan verəsən və bugün də seviləsən. Sevimli sənətçimiz, sevimli müğənnimiz gəlir, onu hamı sevir. Zemfura gəlir. Zema! Zema, xoş gəlmişsən, səfa gətirmişsən. Bəli. Xoş gördük sizi, bütün tamaşaçıları salamlayıram. Sizi salamlayıram, üzr istəyirəm. Ola bilsin ki, bəlkə də fikirləşirdim ki, gecikərəm, amma çox şükür ki, vaxtında gəldim, çatdım. Həmişə olduğu kimi. Təşəkkür edirəm, minnətdarım. Digər qonağımızı dəvət eləyəcək. Mən istəyirəm, digər qonağımız ifası ilə təşrif buyursun. Çünki dünəndən bugünə, dəyəri tamaşaçılar, dəyəri dinləyicilər, Teymur, dünəndən bugünə, yəni dünən elə bu saatlarda bir eşənliyində idik. Həmin xanım saatlarla ifa elədi. Saatlarla, adətən biz görmüşük ki, toylarda, eşənliklərində çox hissə oynamaqla, rəqslərlə keçir. Amma hamı oturub dinləyirdi, hamı zövq alırdı, hamının ürəyi riqqətə gəlmişdi. Bəli, həqiqət, necə, buyur, buyur. Çünki deyirəm ki, bəzilərindən fərqli olaraq həqiqətən də oxumağı bacarır. Sən də mənim kimi rəyin yaralıdır ya bu, oxumaqla bağlı. Bəli, Respublikanın əməkdar artisti Nigar Şabanova gəlir öz ifası ilə.
Nigar Şabanova, teşekkürler. Musiqiçilərimiz var olsunlar və hazırda reklamlara keçid alacaq, amma istəyirəm reklamlardan öncə vəd verəm. Vəd verməyi xoşlayıram da. Reklamlardan sonra Zeynfira xanımla canlı-canlı gözəl ifa səslənəcək. Daha sonra yenə hamısının sevimlisi Balaoğlan Əşrafov, Nigar xanım Şabanova buradadır. Gözəl mahnılarla qayıdacaq. Reklamlar.
Yanadır,
Teşekkürler Zehra Hanım. Çok sağ olun. Güzel ifa, güzel de müşayiyet. Eşk olsun. Ansambl heyetinin her bir üzvüne ve devam edeceğiz. Ben istiyorum. Bak ansambl heyetine kimse dedi ki neyse ad günü. Kimin ad günüydü? Pervis sen dedin yoksa? Anarın adı. Yok heyetten deyirim. Bak Ramiz değil mi sen? Kim? Mülayim. Mülayim hanımın nevesi üniversitete dahil olup. Adı bilmirsen. Nevesinin adını bilmirsən, ama nənəsini təbrik edirik. Bəli, nənəsidir də Mülayim. Mənim də nənəmin adı Mülayim olub. Bəli, təbrik edirik bütün universitetə daxil olanları, tələbə adını qazanan abituriyentləri. Və ilk sırada əyləşən bizim daimi tamaşaçımız var. Mən istəyirəm, bilirəm ki, bugün onun da sevincli günüdür. Ananızın adı günüdür sizin. Bəli, ananızın adını deyin və təbrik edin. Səidə xanımdır. Anamın ad günü 60 illik yubileyi ilə onu təbrik edirəm. Ona can sağlığı arzuluyuram. Bir daha təbrik edin. Biz də təbriklərə qoşulur öz adımızdan. Siz də çoxdan da yox idiniz. Xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Buyurun. İşlə əlaqədər, mükəl baxışda gələ bilmirəm. Şəhidlər Cəmiyyətinin sədrim vaxtım olmur. Baxışlayın. İşlə məşğulsunuz. Bəli, bəli. Allah kömək, bütün cəbhələrə gedirəm özüm də. Mən də mənim bacımın qızının İvanovda Gözəllər şəhərində toyudur. Allah xoş Tural Beyi, bir də kürəkənimi, bacımı və onun qaynanasını, qaynatasını təbrik edirəm. Təşəkkürlər. Elinə, həmi də sənə təbrik edirəm. Biz də təbriklərə qoşuluruq və bizim səs rejissorumuz Ülfətin bacısının da bugün ad günüdür. Rübabə xanımın 50 illik yubileydi. Bu münasibətlə mən Ülfətin adından da, öz adımdan da təbrik edirəm. Elə Ülfətin adını çəkdim, dünənki bəy yadıma düşdü. Ülfət bəy, o bəyin adı da. Çünki Ülfət adı, yəni, belə deyək də, dəyişik adlı, qeyri-adi adlı. Mən elə təbrik edirəm dünənki bəyimizi də, gəlinimizi də, Ülfət və Dişat xanım. Bəli, yaddaş, bəli, mən beləyəm. Biraz da şıltağam, bəli. Və... Davam edirik, telefon xəttində tamaşaçımız var. Alo. Alo, salam, əleyküm. Əleyküm, salam. Kimlə danışırıq, haradan zəng eləmişsiniz? Mən Qaradağ rayonunun Şangar qəsəbəsindən danışıram, Mikail bəy. Qonaqlarınızı da salamlayıram, sizi də salamlayıram, Space-in bütün heyətini salamlayıram. Çox sağ olun, arzunuz, istəyiniz. Mən birinci Mehriban Əliyevanın bir gün ad günüdür. Onu təbrik edirəm, onu min yaşasın. Azərbaycanın birinci xanımı. Eşk olsun deyirəm də, təbii ki, bütün tamaşaçılarımız adından bu təbriklərə qoşuluruq. Buyurun. Təşəkkür edirəm. Bir də ki, Mehriban xanımın şərəfinə, Baloğlan müəllimdən, Baloğlan müəllimin köhnə mahnısı, Zülfiyə mahnısını Mehriban xanımın şərəfinə istəyərdim. Bəli, Zülfiyə mahnınız varmı, Baloğlan müəllim? Yox, bu danışmaq mikrofonu. Mən gələndən heç bir kəlmə danışmamışam. Buyurun, salamlayın. Əvvəla tamaşaçıları salamlayıram. Bütün Azərbaycan xalqını salamlayıram. Zülfiyə mahnısı təqribən bir 30 ilin mahnısıdır. Mən o mahnını o zaman sözləri mənimdir. Sözləri və musiqisi də demək olar ki, 90% mənimdir. O zaman oxumuşam bunu. Bu xanımın nəyinin adı Zülfiyə dedi? Yox, Zülfiyə mahnısını istədilər. Bəli, Zülfiyə mahnısını istədilər. Əcəb elədir. Sənin xətirini oxuyacağım, narahat olma. Baş üçün. Bəli, Zülfiyə mahnısı da irəliyən dəqiqələrdə olacaq. Amma hazırda hansı mahnı olacaqsa, yenə Zülfiyə mahnısı. Respublikanın əməkdar artisti Baloğlan Əşrəfovdan canlı-canlı yenə ifa səslənəcək. Alqışlarımızdan sonra. Buyuraq. Zülfiyə mahnısı. Siz bilirsiniz də Zülfiyə mahnısını? Bilirlər, bəli. Bizim el instrumental ansamblı bilir. Thank you.
Sən misən qarşımda məlum dayanan Sən misən qarşımda məlum dayanan Gözlərim tor görür, seçə bilmirəm Əlində zəhərmi, ya şərbət midir İçmək istəyirəm, içə bilmirəm Ey bircə sözümü yüzdən gözəl Hər adı sözümü sözüdən gözəl Çaşdırma gəlməli təzədən gözəl Onsuz da yüz ölçüb içə bilmirəm Get bir də boynunu bükməsən Allah Ah çəkib gözyaşı tökməsən Allah Əbəs ürəyimi, əbəs ürəyimi çəkməsən Allah Onsuz da yüz ölçüb içə bilmirəm Alalay, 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 alalay Sizdən xüsusi də bir ricam var. Heç olmasa bircə bənd Ayçan Quşlar mahnısı səslənsin. Çünki mən bilirəm bütün qonaqlarımız bunu rica edir. Bəli, elə bu dəqiqə. Mən sizdən rica edirəm. Nədən belə biz ayrı düşdük Bilməm nədən belə biz ayrı düşdük Sən bitən bahçanın gülünə qurban Oo, bahar sehirli baxışlarının Məni qərq eyləyən selinə qurban Nə şirin dünyam var idi Sevgi baharında eşqim var idi Ay Mikail, ən gözəl çağlarım o
çağlar idi. Ən gözəl çağlarım o çağlar idi. İlinə, gülünə, ayına qurban, ayına qurban. Məni xatırlayan, məni xatırlayan, dilinə qurban, elinə qurban. Məni xatırlayan, dilinə qurban. Ay uçan quşlar, süz qanat salır. Yar gələn yolda bir xəbər alır. Gəlin yarım, gəlin mi səfərdən səfərə. Yan yolunda intidar, yan yolunda intidar. Mən həmişə bir qərarəm, bir qərarəm, bir qərarəm. Ay uçan quşları görsün yarın, buna deyin yarın intidar çəkin. Uçanmışlar gözünün yarın, ona deyin yarın intizar çəkin. Sənin yolunu gülün, gecə gündüz açın. Sənin yolunu gülün, gecə gündüz açın. Təşəkkürlər Balıqlan müəllim. Çox sağ olun. Və bir Mikail, daha təşəkkürlər ansambl heyətinə. Mikail, icazə ver, mən sizin bu gözəl ansambl haqqında bir kəlmə danışım da. Buyurun. Əvvəla, burada çoxlu çıxışlarımız olub. Mən elə Nigar xanımın da o üzünün ifadəsindən gördüm. Zeynfirə xanımın da. Və bir-iki dəfə də televizyada izləmişəm bunları. Allah sizləri qorusun. Əgər hər müğənninin öz proqramına yanaşmağı bacarırsınızsa, Allah sizə xeyir versin. Eşq olsun, bəli. Öpürəm. Balaoğlan müəllim düzgün vurğuladı. Çünki başda Balaoğlan müəllim olmaq şərti ilə bunu dəyəri sənətkarlardan əgər eşidiriksə, bu tərifi eşidirsinizsə, bəli, Nigar Şabanova, Nigar Şabanova dəfələrlə, Zeynfira xanım dəfələrlə burada olub və ara sıra, məsələn, Zeynfirə xanım deyib ki, yox, Mikail, mən istəyirəm bu günləri yalnız fonoqram oxuyam, canlı oxumayam. Bu da nədən irəli gəlib? Biraz müşahiyyətin axsaqlığından. Amma maşallah olsun, istərsə, bax, yəni bundan sonra hər həftənin birinci günü, yəni gələn həftədən etibarən Fərhad Tufan və Sevimli Mahni İnstrumental Ansambulu, eyni zamanda hər həftənin dördüncü günü El İnstrumental Ansambulu olacaq və mənim üzüm də ağdır.
müğənnilərin yanında. Elədir Zeyma. Bəli. Canı-canlı da ifalar olacaq. Bizim tamaşaçılar da dəstəkləyirlər. Bizi dəstəkləyənlərsə, yəni şəxsən bizim verişi dəstəkləyənlərsə, sponsorlarımızdır ki, Oyaldan danışacağıq. Artıq məktəb yaxınlaşır. Məktəblərin bilirsiniz ki, Oyal sevimlisi də eləcə də tələbələrin. Çünki, məsələn, elə ilk olaraq qələmi mən göstərmək istəyirəm ki, Oyalın təqdim etdiyi qələmlər ələ çox yatımlıdır. Yəni, barmağı döyənək etmir. Bu da birinci sinifə, belə deyək də, birinci sinifdə oxuyan şagirdlər üçün çox vacibdir. Çünki ələ yatımlıdırsa qələm, demək ki, xəttdə inci kimi olacaq. Uşaqlar inciməyəcək. Yoxsa bizim dövrdəki kimi qələmlər var idi ki, barmaqlar döyənək olardı. Bəli. Eyni zamanda mən təkcə qələmlər deyil, Oyalın təqdim etdiyi bütün məktəb ləvazimatları haqqında məlumat verəcəm ki, həm məktəb ləvazimatını bizim tələbələr, eyni zamanda şagirdlər, bizim balalar əldə edirlər və öyrənirlər Azərbaycan haqqında. Məsələn, bax, elə bu karandaşların üzərində qız qalası var, alov güllələri var. Yəni, məlumatlar var ki, həm məlumat alırlar, eyni zamanda da dərslərini əla oxuyurlar. Burada yapışqanlar var, xətkeşlər var ki, elastik şəkildədir. Xətkeşlər, mən ötən dəfə dedim, bəli, xətkeşlər. Bizim vaxtı da xətkeş. O xətkeş idi, müəllim vuranda 4 gün izi gedmirdi. Bəli, amma indi elastikdir, gözəldir, bizim balalar üçün, bizim şagirdlər üçün təqdim olunur. Oyaldan, bu cür, yəni birinci, ikinci sinifə gedən şagirdlər üçün də nəzərdə tutulan, bax, belə bir formada dərs ləvazimatları var. Təşəkkürlər Oyala. Digər sponsorumuz Madeira-dır. Bu ayın 31-nə kimi, yəni avqust ayının 31-nə qədər kampaniya var. Yəni sayılı günlər qalıb deyə bəhrələnin. Bu kampaniya nədir? Madeira-dan ən azı 400 manatlıq alış-veriş edən müştəri bir loteriyaya qazanır. Məsələn, 1200 manatlıq alış-veriş etsəniz Madeira mebel mağazalarından 3 ədəd loteriyaya qazanırsınız ki, loteriyanın uduş fonduna nələr daxildir? Bir mənzil daxildir, tam təmirli formadadır. Abşeron rayonunda Xırdalan şəhərində yerləşir. Eyni zamanda 2 ədəd 2019-cu il istehsalı olan avtomobil var, 10 ədəd televizor var, 20 ədəd paltaryuyan var, 30 ədəd müxtəlif mobil telefonlar var. Eyni zamanda 500 manatlıq kupon var ki, siz alış-veriş edə bilərsiniz bu kupon vasitəsilə. Ona görə də Madeira-dan bəhrələnin. Eyni zamanda bir əlavəni də qeyd edim ki, Madeira faizsiz kredit şərtləri ilə də sizin xidmətinizdədir. 2010-cu ildən etibarən bugünə qədər Madeira-da sizə müxtəlif kampaniyalar təqdim olunur ki, bu kampaniyalardan mütləq şəkildə bəhrələnin. Bizim hazırda, mənim vurguladığım kampaniyada avqust ayının 31-nə qədərdir. Saç düzümünə görə dərin təşəkkürlərimi bildirirəm. Usta Eminə 050-747-33-33 telefon nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Usta Emindən Usta Emin Həsən Əliyev 7C ünvanında yerləşən Premier Studio-da çalışır. Digər sponsorumuz haqqında da məlumat verəcəm ki, Fitazoldur. Fitazol kapsul və sirop şəklindədir. Bağırsaq qurları səbəbindən yaranan problemləri aradan qaldırır. Tam təbii tərkibdə olduğu üçün bir yaşdan yuxarı uşaqlar da istifadə edə bilər. Hazırda isə reklamlara keçid alırıq. Reklamlardan sonra Respublikanın əməkdar artisti Nigar Şabanovadan ifa səslənəcək. Reklamlar. Thank you.
yatmış hanım bir Allah ayağdır daha verme. Benden aşağı kimse yok, Allah da yukarı. Teşekkürler. Nigar Şabanova, güzel bir ifa ve bize ve hazırda zeng gelip, bəli.
Məlumat verirlər ki, bizim dəyərli sənətkarımız Rəvan Qarayevin atası Elşad Qarayev zəng eləyib. Alqışlarımızı Elşad müəllimin ünvanına səslənir. Elşad müəllim başda bala olan müəllim olmaq şərti ilə bütün qonaqlarımızı salamlayır. Elşad əmi, biz də sizi salamlayırıq. Ansambl heyəti sizi də salamlayır. Elşad əmimiz, bizim əmimiz. Bəli, bəli, bəli. Və yazırlar ki, Xanbala müəllim bizi salamlayır. Nigar xanım, sizi, Balaoğlan müəllim, sizləri, Zeyma, sizi salamlayır. Sağ olsun, çox sağ olsun. Biz də onları salamlayırıq. Ailəcə hər birini salamlayır. Allah hamının balasını xoşbəxt eləsin. Onun da elə bircəcik qız balasının toyunda biz bərabər iştirak etdik. Oyal ailəsindən, bizim sponsorumuz Oyal ailəsindən Elməddinin, Qayını Hüseynin ad günüdür. Bu münasibətlə təbrik eləyirik. Eyni zamanda Cənubi Azərbaycandan, yəni Təbrizdən bizi Mina xanım izləyir və Mina xanımı biz Həmidin adından salamlayırıq, təbrik edirik Mina xanım. Həmidin adından da, öz adımızdan da, elə İlxanın adından da təbrik edirik. Növbəti bir ifa, canlı bir ifa gələcək, amma Zeyman sözü var. Olar söz deyim. Mən əslində istəyirdim ki, başqa bir mahnı oxuyum. Mənim dostlarım var, İğdırda yaşayırlar və hal-hazırda bizi İğdırdan izləyirlər. Salamlar olsun. Xüsusi salamlayıram sizi, əziz dostlarımızı və onların şərəfinə istəyirəm bir türk mahnısı ifa eləyək, ondan sonra yeni Azərbaycan mahnısı. Canlı-canlı özü də. Eşq olsun. Zəhra xanımdan növbəti bir ifa səslənəcək. Thank you.
Təşəkkürlər, Zenfira. Çox sağ ol bir daha. Və Zenfira ifa eləyəndə də. Çox təşəkkür edirəm mən dəyərli ansambula. Vallahi, billahi, ona görə ki, həqiqətən də hansı repertuarı dediksə, maşallah, böyük həvəslə, böyük istəklə zövq ala bildim. Bəli, onu da deyim ki, məşqsiz falansız. Təbii məşqsiz, amma bizim hamısı dostlarımızdır. Təbii, hər birinə böyük hörmətim var. Neçə illərdir, daha bu ilin söhbəti deyil də, bir 15 ilin, bəli, 20 ilin söhbətidir ki, dostluğumuz var. Yox, dostluq başqadır. Yox, dostluq başqa, təbii, dostluq iş başqadır. Mənim də 30 ildir tanıdığım musiqiçilər yani var ki, amma yəni biz bir yerdə çalışmamışıq da belə. Hələ də öyrənə bilmirlər. O heç, o başqa məsələdir. Aha, bəli. Alo, telefon xəttində tamaşaçımız var. Alo. Alo. Axşamınız xeyir olsun. Axşamınız xeyir. Necəsiz? Vüqar müəllim, salamlayıram. Var olun, sağ olun. Haradan zəng eləmişsiniz? Kimdir danışan? Pirallahı rayonundan zəng eləmişəm. Buyurun. Bağlamova validədir. Validə xanım, bir daha salamlayırıq sizləri. Arzunuz, istəyiniz, bizdən diləyiniz. Mənim oğlum ev alıb, onu təbrik edirəm. Biz də təbrik edirik, gözümüz aydın. O, balaları ilə xoşbəxt olsun, ailəsi ilə xoşbəxt olsun. Onlar balalarını ton görsünlər. Amin, amin. Qoy hanımın evi eşiyi olsun. Rəhdə təbrik edirəm. Bir də baldızımın oğlu nişan taxılıbdır, onu da təbrik edirəm. Biz də təbrik edirik. Baldızımın gözü aydın olsun. Gözləriniz aydın olsun. Çox sağ olun. Təşəkkürlər, təşəkkürlər. Siz salamlayıram. Baloğlan müəllim başda olmaqla bütün müğənilər salamlayıram. Həmşə sizin verilişə baxırıq, çox baxımlıdır. Həmşə mən izləyirəm sizin verilişinizi. Sifarişiniz? Çoxun gəlir, ailəlikdən baxıq. Baxan gözləriniz var olsun. Sifarişiniz? Yəni, Baloğlan müəllimdən ana seyqahı istəyirəm. Ana seyqahı. Zəhmət olmasa, bəli. Ana seyqahı. Bəli, bəli. Ana seyqahı. İnşallah zamana baxacaq. Yəni bu saata, yəni baxacaq. Yəni bəli, bəli, necəsiz? Bəli, bəli. Və təbii ki, davam eləyirik. Bircə dəqiqə davam eləyirik. Bir SMS gəlib. Mən bayaqdan onu vurğulamaq istəyirəm. İndi bilmirəm, burada köməkçiləriniz burdadır da. Burdadır mı? Mənim köməkçim zadım oğlunuzla bərabər gəlmişsiniz də, bəli. Peyman, yəqin ki mən bayaq gördüm o kaşdoku orada olan mahnılar falanı. Bir mahnı istəyiblər sizdən. Mən bayaq göz gəzdirdim İnstagram səhifəmə. Özdə mahnının adı. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Çox üzr istəyirəm. Əvvəla
bütün Azərbaycan balalarını təbrik edirəm. Sabahıq birisi gün, demək bir balanın ad günüdür. Valideynləri də Qazaxıstanda yaşayır. Çox böyük yəni, imkan sahibidir və dövlət, oranın dövlət tərəfindən də tanınan bir şəxsdir. Şah adında bir gözəl qardaşımız var. Onun balası Ağadadaş. Və mənə də o Instagramda gəlir. Hə, mənim Ağadadaş balam. Məsələ burasındadır ki, bunun sözlərini bizim gözəl şairimiz, hörmətli şairimiz Vahid Əziz musiqisini də Eldar Mansurov yazıb. Eşq olsun. Gözəl musiqi, gözəl söz. Məsləhət biliblər ki, bu mahnını mən oxuyum. İnşallah sabahıq birisi gündə ayrıca onu təbrik edərəm. Amma indidən, deyəcəklər, həyatın üçün bilmə olmaz. Mən təbrikimi eləyirəm. Allah Ağadadaş balanı saxlasın. Allah onun valideynlərini saxlasın. Yəni, çox böyük bir imtiyaz sahibidir. Buradakilərə də çox hörmətlə yanaşır. Onun şadlıq sarayında sən də... Bəli, mütləq şəkildə eşidəcəyik həmin mahnını, amma mən yenə deyirəm ki, üzünüz ağ olsun, ansambl heyəti. Bəli. Aha, Qazaxıstanda Şahverdi müəllim, bəli, bizə baxır. Hər dəfə də bizə tamaşa edir, salamlayırıq. Oğlum, mən ondan danışıram. Bəli, və gözəl bir mahnı səslənir, zamanımız var. Peyman, hazırıq? Bəli, buyuraq, buyuraq.
Təşəkkürlər Balaoğlan Əşrəfovdan. Gözəl bir ifa. Hazırda reklamlara ayrılırıq. Reklamlardan dərhal sonra elə bu ansambl haqqında bayaqdan elə təriflər, gözəl sözlər deyilirsə, elə gözəl müşahidətlə də qayıdaq. Qayıdaq mı? Amma reklamlardan sonra. Reklamlar. Təşəkkürlər, Teymur. Çox sağ olun və mən yenə sponsorlar haqqında məlumat verəcəm. Bizim verilişin sponsorlarından ilk olaraq Oyal'dan danışacaq ki, Oyal məktəblərin arzusudur, tələbələrin sevimlisidir. Çünki Oyal'dan təqdim olunan istər qələmlər, istər flamasterlar, istər yapışqanlar, istərsə də bax, çox keyfiyyətli şəkildə burada dəftərlər var ki, dəftərlərin heç olmasa birini açardın, ay Elvin. Açmadan... Sən açmalısan, sənin vəzifə borcundur. Yox, belə məlumat verəcəm. Sənin vəzifə borcundur, Elvin. Bunu eləməlisən, təşkil eləməlisən ki, mən də bunu götürə bilim. Bəli, dəftərlərin çox keyfiyyəti var. Bu keyfiyyəti elə dəftərlərə toxunanda bilmək olur. Xətkeşlər və burada müxtəlif belə deyək də məktəb ləvazimatları var ki, müddət şəkildə dəyəri valideynlər balalarınız üçün əldə edin. Digər sponsorumuz Madeira-dır. Avqust ayının 31-inə qədər Madeira-dan kampaniya var. Yəni, sayılı günlər qalıb və bu kampaniyaya loteriyaya daxildir. Loteriyaya daxil olan Uduş fondunda isə nələr var? Bir ədəd tam təmirli mənzil var. Abşeron rayonu Xırdalan şəhərində yerləşir. Eyni zamanda 2 ədəd 2019-cu ilin avtomobili var. 10 ədəd televizor var. 20 ədəd paltar yuyan. 30 ədəd müxtəlif telefonlar var ki, müddət şəkildə əldə edə bilərsin, əldə edin daha doğrusu. Çünki Madeira sizə hər dəfə bu fürsəti təqdim edir. Eyni zamanda 12 ay faizsiz kredit şərti ilə də siz mebellər əldə eləyə bilərsiniz məhz Madeira-dan. Digər sponsorumuz Fitazoldur. Fitazol bağırsaq qurduları səbəbindən yaranan problemləri aradan qaldırır. Həm kapsul şəklində, həm də sirop şəklində tam təbii tərkibdə olduğu üçün bir yaşdan yuxarı uşaqlar da qəbul edə bilərlər. Mən saç düzümünə görə dərin təşəkkürlərimi bildirirəm. Usta Eminə, Usta Emin Həsən Əliyev 7-ci ünvanında yerləşən Premier Studio'da çalışır. 050-747-33-33 telefon nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Dəyəri tamaşaçılar, dinləyicilər də duydular. Mən dərin təşəkkürlərimi bildirirəm. Respublikanın əməkdar artisti, şəxsən mən bunu tam, yəni belə deyək, əminliklə deyə bilərəm ki, hamının sevimlisi Balaoğlan Əşrəfov. Balaoğlan mənim, çox sağ olun. Var olun, təşrif buyurdunuz. Zövqlü, gözəl mahnılar təqdim etdiniz və Zeyma, bizim Zeynfıra xanım, mən təşəkkürümü bildirirəm sizə. Mən veriliş başlayanda da vurguladım ki, baxmayaraq ki, yəni prodüser Aynur, necəs? Bəli. Aynur vurguladı ki, ola bilər 5-10 dəqiqə, amma o 5-10 dəqiqədə olmadı. Mən sizə dərin təşəkkürümü bildirirəm. Respublikanın əməkdar artisti Nigar Şabanova. Eşq olsun deyirəm. Gözəl avazdır, gözəl səsdir Nigar. Həmişə, belə deyək də, böyük sevgi ilə dəvət alırsınız və böyük sevgi ilə də təşrif buyurursunuz. Mən buna tam əminəm. Hazırda isə El İnstrumental Ansamblın ifasında gözəl bir musiqini dinləyəcəyik. Mən sizlərlə sağollaşıram. Bir təbrikimiz var, elədir mi? Nə gözəl təbrikdir bu, belə oxuyuruq təbriki. Təbrik Ağdaş rayonu Tofiqi kənd sakini Əliyev İsmail avqustun 28-də 31 yaşı tamam olur. Təbrik edirlər, atası Pirverdi, anası Xuraman, bacaları Əfsanə, Rəqsanə, oğlu Əli və qızı Həvva. Sizin təbrikdir. Mən sizdən bir xahiş eləyəcəm. Xahiş eləyəcəm. Belə görə bilmirəm. Gələn dəfə böyük bir tablo ilə gətirir. Mən o ad gününü oxuyayım. Bəli, sizlərlə sağollaşıram. Teymur Laşınlı El İnstrumental Ansamblının gözəl ifası ilə. Sağ olun, salamat qalın.